Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağa 186 nömrə marşrut xəttinin yolunda sənəd çıxarışda olan bax belə bir 3 sot yarıma yaxın torpaq sahəsinin üzərində bax belə gözəl bir həyət evimiz çıxıb satışa. 3 otaq, bir mətbəxdən ibarətdir. Həyətdə də sanuzeli var. Qiymət 88 min manatdır. Reallıq olarsa ev sahibi tərəfindən endirim olunacaq. Həqiqətən də gözəl bir evdir. Allah hər kəsin malına, mülkünə bərəkət versin inşallah. Evin ön hissəsini sizə təqdim edirəm, fikir verin. Və evin arxa tərəfinə rahat bir şəkildə keçidi var. Bu hissəsini də sizlərə göstərək. Bu hissəsini və giriş hissəsini təqdim edirəm sizə. Həyətdə sanuzeli var. Sadəcə həyətdə bir işıqlandırma, bir də kim əksə, istəsə gül əkə bilər. Kommunalları var və həyətdə əlavə su quyusu da var. Və keçək evin içəri hissəsini sizlərə təqdim edeyim. Fikir verin. Evin arxa bir hissəsinə hər iki tərəfdən rahat şəkildə keçidi var. Və fikir verin, hətta daşlar belə bahalı daşlardan istifadə olunub. Və keçək evin içərisini sizlərə təqdim edeyim. Ev stipoldur. Fikir verin. Demək olar xırda tamamlanma işləri qoyulur. Onları da tam təmir edib verəcəklər. Mətbəx hissəsidir. Mətbəxini göstərək. Bura zal hissəsidir. Gözəl bir geniş bir zalı var. Bu qiymətə modern evlər az olur. Və ikinci hissəsini göstərək, yataq otağını göstərək. Bir yataq otağıdır. Bu ikinci yataq otağı. Sanuzel. Duş kabinəyə qədər belə nəzərdə tutulub. Dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa 166 nömrə marşrut xəttinin yolundadır. 3 sot yarıma yaxın torpaq sahəsinin üzərində modern evimiz, sənəd çıxarış, qiymət 88 min manat. Səhifəmizi izləsin Məşdağa Məqam Əmək Rəhbərliyi. Təşəkkür edirəm.